Xəbər verdiyimiz kimi 3 gün əvvəl İmişlidə 5 saylı orta məktəbin həyətində 2 məktəblinin ölümü ilə nəticələnən bədbəxt hadisə baş verib. Qeyd edək ki, Fərhanla birgə onun qohumu 2010-cu il təvəllüdlü Amid Seyranoğlu İsbərovda elektrik cərəyanı vurması nəticəsində həyatlarını itiriblər. Onlar 8-ci sinif şagirdləri olublar. Hazırda hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Məktəbin həyətində elektrik cərəyanı vurması nəticəsində vəfat edən 14 yaşlı Fərhan Məmmədzadənin fotosunu təqdim edirik. Hacıqabulda 21 yaşlı qadın itkin düşüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, rayon sakini 2003-cü il təvəllüdlü Təhməzova Tünzalə İlham qızı yaşadığı evdən çıxaraq bir daha geri qayıtmayıb. Şəkildə gördüyünüz qadını tanıyanlardan və barəsində məlumatı olanlardan Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə məlumat vermələri xahiş olunur.